Rusiya Müdafiə Naziri Sergey Şoygu ilə Erməni həmkarı arasında Artunyan arasında telefon danışığı olub və bu telefon danışığında bəzi məqamlar var diqqət çəkən. Əlbəttə ki, ölkə arasında münasibətlər və s. bu kimi məsələlər müzakirə edilib, amma eyni zamanda ən əsas bizim diqqət çəkmək istədiyimiz məqam ondan ibarətdir ki, Zəngəzur ermənilərin sünik adlandırdığı ərazi və Yeqarqunik vilayəti deyilən Basarkeçərdə Rusiya sərhədçilərinin yerləşdirilməsi məsələsinə dair fikir mübadiləsinin aparıldığı bildirilir telefon danışığında. Hansı ki, ekspertlər buranın məhz Yeqarqunik ola biləcəyi qənaətində açıqlamalar verirdilər, amma konkret bir açıqlama yox idi. Və Ermənistan Müdafiə Nazirliyinin bu açıqlamasından belə başa düşmək olur ki, artıq bu ehtimal müzakirə edilənlər sırasındadır demək olar. Digər bir tərəfdənsə, bilirsiniz ki, Ermənistanda daxili gərginlik davam edir və seçkiyə də son 3 gün qalıb. İndi biz haqqında danışdığımız bu mövzular ətrafında geniş bir müzakirə aparacağıq. Araşdırmaçı jurnalist Elçin Aloğlu ilə birlikdə. Elçin bəy, axşamınız xeyir olsun, salamlayırıq sizi. Hər birinizə salamlıyorum, axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Elçin bəy, dediyimiz kimi, əslində bugün yayılan məlumatlar Rus hərbiçilərinin ölkənin cənub-şərqinə köçürülmə ehtimallarını bir az da gücləndirdi, deyə bilərik biz. Sizin fikriniz maraqlıdır. Bu mövzunun yenidən müzakirə edilməsi, gündəmə gətirilməsi, bu məsələnin seçkidən sonraki mərhələdə icrasını aktuallaşdıra bilərmi? Ümumiyyətlə, nə qədər mümkün görünür? Rusiya Federasiyasından Ermənistanla imzaladığı iki, MDB ölkələrinə kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı çərçivəsində imzaladığı üç anlaşma çərçivəsində de yure fəaliyyət göstərən və Gümrük şəhərində yerləşən 102-ci hərbi bazası Rusiyanın Ermənistandakı yeganə hərbi komponenti olmayacaq. Əslində bu devirə belə, de facto isə 102-ci hərbi baza Ermənistanın sərhədlərinin qorunması ilə yanaşı, Ermənistanın iri şəhərlərinin hava hücumundan, müdafiəsindən tutmuş aviasiya təminatı və digər məsələlərin həllində Ermənistan Respublikasının təhlükəsizlik komponentlərinin təminatına yönəlmiş bir hərbi vahididir. Lakin təxminən 3 həftə bundan əvvəl Ermənistan Milli Təhlükəsizlik Şurası fövqəladə toplantı keçirdi və 37 dəqiqə davam edən bu toplantıda qərar qəbul edildi ki, Ermənistanın sünik, yəni Zəngəzur və Yeqarqunik vilayətlərində Rusiya Federal Təhlükəsizlik Xidmətinə və Sərhəd Xidmətinə ərazilər ayrılsın. Həmin ərazi təhdidləri ilə bağlı Ermənistan və Rusiya arasında əlavə müqavilə imzalanmadı ki, bu da bir nonsens. Və qarşı Karotunyan ilə Rusiya Müdafiə Naziri Sergey Şoygu arasında telefon danışıqları mütəmadi olaraq aparılır. Lakin Şuşa bəyannaməsindən sonra belə bir danışıqın aparılmasının iki səbəbi var. Birincisi Zəngəzur dəhlizidir ki, Azərbaycan bunu dəfələrlə bəyan edir ki, Ermənistanın istədiyindən və yaxud da iyunun 20-sindən növbədən kənar parlament seçkilərinin keçiriləcəyi gündən sonra İrəvanda hansı qüvvənin hakimiyyəti gəlməsindən asılı olmayaraq Zəngəzur dəhlizi açılmalı və fəaliyyət göstərməlidir. Sergey Şoygu ilə Qaçaq Harutyunyan arasında bugünkü söhbət bilavasitə Zəngəzur dəhlizi ilə bağlı məsələlərin müzakirəsindən ibarət olur. Niyə məhz Zəngəzur dəhlizi? Çünki keçən ilin noyabrın 9-undan 10-da keçən gecə Rusiya, Azərbaycan və Ermənistan arasında imzalanmış üç tərəfli bəyanatın müddəalarından biri məhz nəqliyyat dəhlizlərini nəzərdə tutur. Sadə dillə desəm, Laçın dəhlizi varsa, Zəngəzur dəhlizi olmalıdır. Zəngəzur dəhlizi olmayacaqsa, Laçın dəhlizi qapadılacaq. Bu bir mənalı şəkildə olacaq bir hadisədir. Amma bu olmayacaq, çünki Zəngəzur dəhlizinin açılmama şansı yoxdur. Ermənistandakı daxili siyasi situasiyanın gərginləşməsi və gərginləşdirilməsi fonunda Zəngəzur dəhlizi söhbətinin ortaya atılması iki məna kəsb. Birincisi, Ermənistanda baş nazir seçilmək istəyən və Hayastan koalisiyasına rəhbərlik edən sabiq prezident Robert Koçaryan hər vəclə bildirir ki, hakimiyyəti gəldikdən sonra güya revanşa əl atacaq. Əslində, bu çox absurd bir fikirdir və siyasi idiotizm həddində olan bir məsələdir. Lakin Koçaryan özü bir neçə dəfə bəyanatlarında vurğulayıb ki, hakimiyyəti gəldikdə Zəngəzur dəhlizi mümkün qədər tez istifadəyə verməyə çalışacaq. Bu nə qədər paradoksal olsa da bir tərəfdə revanşizm, digər tərəfdən isə Rusiyadan alınmış dəqiq göstərişlərin həyata keçirilməsindən ibarət olan məsələdir.
Zengezur dəhlizinin tək Zengezurdan yox, həmçinin Gekarkunikdən də keçməsilə bağlı olan məsələ dəmir yolu nəqliyyat kommunikasiyalarının və infrastrukturun bu layihəyə uyğunlaşdırılması ilə bağlı. Çünki 1998-ci ildən bu yana İran ve Ermənistan arasında aparılan müzakirələr 2002-2014-cü illər arasında təsdiqlənən, lakin heç biri həyata keçirilməyən üç layihəyə əsasən həmin bölgədən dəmir yol magistralları çəkilir. Lakin magistrallar çəkilmədiyindən indi həmin magistrallar istiqamətində olan marşrutlar üzrə işlərin aparılmasına ehtiyac var. Və bununla bağlı da Rusiya ve Ermənistan arasında zərbi məsləhətləşmələr bundan sonra da intensiv davam edəcək. Elçin Bey, siz müəyyən qədər düzdür. Zəngəzur dəhlizi fonunda Ermənistanda yaxınlaşan seçkilərlə bağlı müəyyən fikirlər səsləndirdiniz. Amma ümumilikdə istərdik. Artıq son 3 gün qalıb və namizədlərin belə deyək, son 3 günüdür seçki prosesinə qədər. Seçki öncəsi vəziyyəti necə dəyərləndirirsiniz, necə şərh edərdiniz? Bu barədə eşitmək istərdik. Ermənistanda seçki öncəsi vəziyyət həddindən artıq gərgin. Mən Ermənistanda iyunun 20-sindən sonra vətəndaş qarşıdurması olmasa da çox ciddi ixtişaşların, mitinglərin, aksiyaların, çadır şəhərciklərinin salınmasını və yürüşlərin keçirilməsini qətiyyən istisna etmir. Kimin qalib gələcəyindən asılı olmayaraq, qarşı tərəf öz qələbəsini bəyan edəcək. Robert Koçaryan hələ indiyə qədər ciddi bir siyasi platforma, ciddi bir siyasi fikir, ciddi bir siyasi anlaşma ola biləcək heç bir proqram ortaya qoymayıb. Nikol Paşinyan isə əvvəlki hadisələrin, əməllərinin, bəyanatlarının ballastında və farvatorunda çıxış edir. Robert Koçaryan siyasət keçirilmiş sorğulara, ha belə son bir həftədə Rusiya mediasında güya onun verdiyi müsahibələr, yəni bunlar PR texnologiyalarıyla hazırlanan reklam mətnləridir və mən bunu qətiyyən şübhə edirəm. Çünki Koçaryan gün ərzində 14 nəfərə müsahibə verməsi fiziki baxımdan. Həmən müsahibələr fonunda Koçaryan artıq özünün güya Ermənistanda rəyi soruşmuş respondentlər arasında 36,4% dəstəyə malik oldu. Reallıq bir qədər fərqli. Sadəcə olaraq Koçaryan, Sarkisyan və digərlərinin, həmçinin Artur Vanitsyanın bəyanatlarına görə Nikol Paşinyana nifrətin olduğu Zəngəzurda keçirilən mitinglərdə toplaşan insanların sayına baxmaq yetər. Məsələn, Paşinyanın Zəngəzurda keçirdiyi 3 mitingə toplam olaraq 22 min adam toplaşmışsa, Robert Koçaryanın mitinglərinə cəmisi 12.440 nəfər gəlmişdi. Ona görə də Ermənistanda siyasi platformalar mübarizəsi yox, siyasi elitalarında yox, siyasi elitaları idarə edən güc mərkəzlərinin mübarizəsini biz görürük. Və hakimiyyətə kimin gəlməsindən asılı olmayaraq, bu güc mərkəzlərinin öz maraqlarını həyata keçirməyə çalışacaq. Hal-hazırda Ermənistanda biz Qərb ilə Rusiya arasında toqquşmanın canlı şahidiyik. Rusiya heç bir halda Ermənistandakı imkanlarını, rıçaqlarını və təsir imkanlarını kiməsə təhvil vermək niyyətində deyil. Qərb isə Rusiyanın nəyin bahasını olursa olsun Ermənistandan sıxdırıb çıxarmağa çalışır. Və iyunun 20-sində keçiriləcək seçkilərdə bu siyasi mərkəzlərin toqquşmasında kimlərin qalib gələcəyindən daha çox, hansı mərkəzin daha ciddi və daha geniş miqyaslı tədbirlərə əl ataraq hansı əməliyyatlardan istifadə edəcəyini göstərir. Çünki artıq cəmisi 2 gün aktiv siyasi mübarizə günüdür. 2 gündən sonraki 24 saat isə siyasi sükut günü olacaqdır, seçki qabağı sükut günü olacaqdır və bundan da hər iki tərəf yararlanmağa çalışacaq. Elçin bəy, siz bu proseslərlə bağlı, xüsusən Ermənistanda baş verənlərlə bağlı bir neçə məqamlara toxundunuz, ətraflı məlumat verdiniz. Biraz əvvəl qeyd etdiyiniz kimi, seçki prosesi bitəndən sonra hər hansı bir gərginliyin olacağı istisna edilmir, bu ola bilər, sizin də qeyd etdiyiniz kimi. Bəs indi ortada bir fikir də var ki, Paşinyan əgər hakimiyyətə gələrsə, bu gərginlik olacaq və müxalifət nümayəndələrin dilindən desək, Paşinyanı öz taxtından belə deyə dırnaq içərisində kənara çıxara bilər, hətta fiziki təzyiq də göstərməklə bağlı bir sıra açıqlamalar verilirdi. Əgər Paşinyan hakimiyyətə gəlməsə, tutaq ki, Koçaryan gəlsin, ya Sarukyan gəlsin, buna oxşar və yaxud da eyni situasiyanı müşahidə edə bilərmi? Bu barədə sizdən çox xahiş edirik, qısa olaraq məlumat verəsiniz. Əvvəla, Ermənistanda iki siyasi şəxs arasında mübarizə gedir, yəni dırnaq arası siyasi şəxs. Biri Nikol Paşinyanda, digəri Robert Sidrakoviç Koçaryanda. Qarq Sarukyan, Artur Vanitsyan və Serj Sarkisyanın hakimiyyətə gəlmə şansları sıfıra bərabər. Onlar barajı keçərək müəyyən sayda sadəcə mandat alır. Çiçəklərdən Ermənistan və yaxud da Şərəfin var bloku və
və yaxud da keçmiş Milli Təhlükəsizlik Xidməti rəhbərliyi hər hansı bir siyasi atılıma və yaxud çevik siyasi platforma dəyişikliyinə imkanlarına malik deyil. Kimin seçiləcəyindən aslı olmayaraq Ermənistanı qarşıda ciddi vətəndaş qarşı tutmaz. Vətəndaş müharibəsi olmayacaq. Lakin İrəvan küçələrində sürəkli mitinglər olacaq və bu mitinglərin haradasa dekabr ayının əvvəllərinə qədər davam edəcəyini mən təxmin edə bilərəm. Köçəriyən qalib gələrsə Paşinyan əsla geri çəkilməyəcək. Çünki Paşinyanı biznes elitə dəstəkləyir. Paşinyanı Türkiyə ilə kommunikasiyalar açılmasında maraqlı olan çox iri oliqarxlar dəstəkləyir. Köçəriyanı isə Rusiyada yaşayan erməni diasporu dəstəkləyir və eyni zamanda Fransadakı erməni diasporuna maliyyə dəstəyi alır Köçəriyan. Və burada ən əsas sözü nə qədər paradoksal olsa da ABŞ-da yaşayan ermənilər deyəcəklər. Çünki ABŞ-dakı erməni diasporunda parçalanma var. Yarısı Paşinyanı dəstəkləyir, yarısı Köçəriyan. Bu dəstək kimin tərəfində olarsa o qalib gələcək. Amma son olaraq onu bildirmək istərdim ki, respondentlərin seçiminə görə Paşinyanın qələbə şansı daha çox. Hər şey iyunun 20-sində bəlli olacaq. Bəli. Elçin bəy, biz səminatlara bağlantıya görə bu maraqlı fikirlərinizə görə təşəkkür edirik sizə. Bir daha gedirik bizimlə canlı bağlantıda. Araşdırmaçı jurnalist Elçin Aloğlu idi. Ermənistan daxilində nə baş verir sualının cavabını axtarmağa çalışdıq bu dəfədə. Və inanırıq ki, sizin suallarınızın cavabını verə ala bildi Elçin bəydən. Onu da qeyd etdiyi kimi, Paşinyan və yaxud da Koçaryan olsun kimin seçilməyindən asılı olmayaraq, Ermənistanda seçki prosesindən sonra, yəni ayın 20-sindən sonra gərgin vəziyyət davam edəcək, aksiyalar, piketlər davam edəcək və təbii ki, bundan sonra üçün hadisələrin gedişatı hansı istiqamətə gedəcək o qədər də bəlli deyil. Bəlli olan bu məsələdir ki, Ermənistan faktiki olaraq məcbur olacaq Zəngəzur dəhlizinin açmağa, hansı prezidentin hakimiyyətə gəlməsindən asılı olmayaraq, amma Ermənistan daxilində vəziyyət nə yerdə olacaq? Əsas suallardan biri də budur.